Assalamu alaykum tələbə qardaşlarım, dəli bacılarım, mücəllatələ. Günümüzü, gecəmizi xeyir və bərəkətli eləsin. Salihlərin gözəl bir sözü var deyir ki, təəmmül et, düşündüm, gördüm ki, deyir, xeyir qapıları çoxdur. Namaz xeyir qapısıdır, sədaqə xeyir qapısıdır, oruc xeyir qapısıdır və digər yaxşılıqlar xeyir qapısıdır. Xeyir qapıları çoxdur. Və sonra deyir, anladım ki, deyir, Və bütün bu xeyir qapılarının içərisində ən xeyirli hansıdır deyir? Dua. Çünki əgər sən Allah səni müvəffəq etməsə, namazı qıla bilməzsən. Allah səni müvəffəq etməsə, orucdan müvəffəq ola bilməzsən, sədaqədən müvəffəq ola bilməzsən, bir çox şeylə müvəffəq ola bilməzsən. Və sonda görək bütün bu xeyir qapılarının içə ən xeyirli hansıdır? Allah'a dua etmək. Çünki sən Allah'a dua etdikcə, Allahım sən məni müvəffəq elə xeyir işlərdə, namazda, ibadətdə, hər şeydə O zaman nə ilə Allahutaala səni müvəffəq edəcək? Yəni hər bir şeyin bütün bu xeyir qapılarının içərisində ən genişi, ən gözəli, ən dəyərlisi digər xeyir qapılarını açacaq nədir? Əlbəttə ki, Allahutaala səmimi qəlbdən edilən dua, Allahutaalaya gözəl yalvarışlar. Əgər bir insan fitnələrdən qorunmaq istəyirsə, günahlardan çəkinmək istəyirsə, bəla musibətlərdən uzaq olmaq istəyirsə, bütün nə etməlidir? Səmimi qəlbdən Allah'a dua etməlidir. Hətta insan əxlaqının gözəl olmasını istəyirsə, demək Allahım sən mənim əxlaqımı gözəl eləncək peyğəmbərimə salavat elədim, duaxslayıdı pis əxlaqlardan Allahım sənə sığınaram. Vahdin li-ihseniha, ən gözəl əxlaqa sənə ilə məni yönəl. Onun gördüyü nədir? Dua, dua, dua. Allahə dua edək ki, Allahım sən mənə bütün xeyir qapılarını aç. Bütün xeyir qapılarını sən məni ilə müvəffəq elə. Baxın gördüyü ki, dua Allahdan dua etmək Bu dualar içərisində ən gözəl hansıdır, ən faydalısı hansıdır? Allahın razılığını qazandıracaq şeyləri Allahdan istəmək. Allahım, dualar səy Allahım, sən məni səni razı sadəcə əməllərə yönəlt. Baxın deyir ki, amilimiz də düşündü ki, ən gözəl dua hansıdır? El-aunu ala marzati. Allahım, sən məni müvəffəq elə, səni razı qalacaq işlərdə. Və dualar ən göy onu heç vaxt dualarında bunu əks etmə. Allahım, sən məni səni razı sadəcə işlərdə müvəffəq elədiyə hər zaman duaları əks etmə. Ucu Allah'ta <laughs>